Demokratik Qüvvələrin Birliyi Milli Şura bu gün Bakı şəhərində özün növbəti mitingini keçirib. Mitingin əsas şüarları talana son siyasi məhbuslara azadlıq olub. Miting zamanı internet kəsildiyinə görə aksiyadan canlı yayın vermək istəyən media qurumları mitingi canlı yayımlaya bilməyiblər. Bakı şəhəri Baş Polis İdarəsi də Milli Şuranın bugünkü mitingi ilə bağlı rəsmi məlumat yayıb. İdarədən bildirilib ki, aksiyada 1200 nəfər iştirak edib. Əziz həmvətənlər, bir daha Babam mı? Babam mı? Təşkilatçı olmağa söz verirsiniz mi? Təşəkkür edirəm, mən sizlərə Eşk olsun sizlere. Bugün her bir Gürcistan vatandaşı Azerbaycanlı'dan 200 dolar çok emek hakkı alır. Hatta Ermenistan vatandaşı bile her bir Azerbaycan vatandaşından 100 dolar artık emek hakkı alır. Şimdi çıkış için söz Milli Şura'nın Koordinasiya Merkezi'nin üzvü Vidadimir Kemal'a verilir. İnsanlar kürək imtihanı çəkir. Kredit borcunda, kredit bataqlığında boğulur. Bu 2 milyon nəfər demək olar ki, insanları soyub qalıblar. Ağır olsun bunlara. Heç bir yerdən əksəriyyətinin gəliri yoxdur. Mən bu dəstində siyasi məhbusların demək olar ki, bir çoxlarının şəkildir. Və əgər günlərin bir günündə yenə də sizi bir heç saymaq istəyən, sizi aşağılamaq istəyən, sizə qorxaq damğası vuran, sizi bir xalq olaraq yox, bir kütlə, bir topu kimi aşağılamağa çalışam. Mitingə nəyə görə gəlmişsiniz? Mitingə gəlmişəm, əgər bu miting... Mitinginə. Millətə azadlıq deyilsə, biz də azadlıq deməyə gəlmişik. Biz də azadlığımızı istəyirik. Bugün yaşayış tərzi zəifdir. Bugün heç bir dolanışıq yoxdur. Biz bundan ötürü gəlmişik. Dəyişəcəyini anlasınız mı? Onu tarix göstərəcək, onu cəmiyyətin bir yerə yığılması göstərəcək. Onu mən özümdən nə deyə bilərəm ki, bugün dəyişəcək, sabah dəyişəcək, 5 ildən sonra dəyişəcək. Xeyr, onu heç deyə bilmək. Mitingi sizi cəlb edən nə oldu? Ümumiyyətlə bütün bu, necə deyərlər, axırıncı illərdə olan bu qeyri-qanuni işlər. Bura aiddir bank sektorları, bura aiddir işsizlik, bura aiddir rüşvətxorluq, nə bilim? Saydıqca qutaran deyil. Yəqin ki, gözləntiləriniz nədir? Gözləntilərimiz odur ki, istəyirik yaxşı olsun gəldiyim mitingədə. Burada nə var ki? Burada yəni 2 plus 2 bərabərdir 4-dən. Yaxşı olmaq üçün gəlir mitingə ki, mitingin təsiri, hər halda təsiri olur da, o, tutaq ki, bu bank sektorlarında olan məsələlərə, sonra rüşvətxorluğa qarşı, məsələn, görürsən, hansısa addımlar atılır, yəni tüm bunların hamısı hər halda müsbət cəhətdir. Elə deyil. İstəqbar! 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 İstəqbar!
yaşayacak Allah korusun. Siyasi indi farklı. Halk koşulur prosese. Prosese halk koşulur. Ona göre de ayrı ayrı funksiyonerleri karşısına almak, hepsine polis tezikleri netice vermeyecek. Çünkü prosese artık halk koşulur. Halk koşulursa uğur olacak Allah'ın köpeğine. Evet, bugünkü mitinle bağlı bir çözüm bir meseledir. Bütün maniyelere bakmayarak çok güzel bir miting oldu. Özünüz gördüğünüz gibi son saate kadar maniyeler devam ediyordu. Adamları korkutmak istiyordu. Ama bu mitingin bütün kaziklere bakmayarak kütlediği var. 16 nəfərə sütka veririk. Hal-hazırda bizdə olan məlumata görə 16 nəfər sütka alınır. 200 nəfərə qədər adam polisə aparılıb, saxlanılıb. Amma bunlar sadəcə miting iştirakçıları deyil. Mitingin təşkilatçıları, partiya funksiyonerləridir. Miting komitəsinin üzvləridir. Rayon təşkilatlarının rəhbərləridir. Əsas etibarilə çalışıblar ki, təşkilatçıların qabağını alsınlar ki, adamları təşkil edən olmasın. Amma buna baxmayaraq, artıq xalqımız heç bir xüsusi təşkilatlanma olmadan da işini davam elətdirir. Partiya, Milli Şuranın strukturları da bütün işlərlə hazırdır. Ali Bey! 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 Ali Bey!